Qafqaz Müsəlmanları İdarəsi COVID-19 pandemiyası ilə əlaqədar Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələri əsasında məsciddə və digər ibadət yerlərində riayət olunmalı qaydalar açıqladı. Bir adam məsciddə xəstələnirsə evə gedib, bizdə də maşallah dindarların ailəsi böyük olur. Evə gedib, evdə bütün ailəni xəstələndirə bilər. Və bununla biz böyük bir ziyan vurarıq, həm də ki ibadət eləyə bilməz, dünyadan gedə bilər. Onun haqqı bizim boynumuzda qalacaq. Onun üçün də mən xahiş edərdim buradakı oturan bizim qazilərdən məsuliyyətli olaraq və bilmiyorum ki, bu məclis çox məsuliyyətli bir məclisdir və məsuliyyətlə yanaşsınlar. Bildirildi ki, dini ibadətlər ümumi olaraq 50 nəfərdən çox olmamaq şərti ilə təşkil edilməlidir. Yalnız COVID-19 pasportuna peyvənd vurulmasına dair və ya immunitet sertifikatına malik olan şəxslərin ibadət yerlərində dini ayinlərin icrasında iştirakına icazə verilir. Az yaşlı, 14 yaşından yuxarı olmayan uşaqların ibadət yerlərinə gətirilməsinə yol verilmir. Üçüncü, infeksiyanın yayılmasının qarşısının alınması məqsədilə COVID-19 xəstəliyinin əlamətlərini hiss edən şəxslər məscidə və digər ibadət yerlərinə buraxılmır. Dördüncü, məscid və digər ibadət yerlərinə gələn şəxslər mütləq COVID-19 pasportunu peyvənd vurulmasına dair və ya immunitet sertifikatını təqdim etməli, tibbi maska taxmalı, antiseptik məhluldan istifadə etməli, əl ilə görüşməməlidirlər. İbadət yerində olarkən onların arasındakı məsafə dörd bir tərəfdən minimum 1,5 metr sahə imkan verdikdə isə daha çox olmalıdır. Məsciddə ibadət etmək istəyən şəxslər təharətli olmalı, dəstəmaz zərurəti yarandıqda onlar öz şəxsi dəsmallarından istifadə etməli, özləri ilə səccadə və mühür gətirməlidirlər. Məscid və digər ibadət yerləri, bədən hərarətini ölçən termometr, dezinfeksiya məhlulu və ehtiyat tibbi maska ilə təmin olunmalıdır. Hər kütləvi ibadətdən sonra ibadət yerlərində hökmən dezinfeksiya, sanitar tədbirlər həyata keçirilməli və mütəmadi havalandırma təmin edilməlidir. İbadət yerlərinə daxil olan şəxslərin COVID-19 pasportu və temperaturu yoxlanılmalı, bədən temperaturu norma daxilində olan və COVID-19 pasportuna malik olan şəxslər içəri buraxılmalıdır. İbadət yerlərinə daxil olan şəxslərin tibbi maska ilə təmin edilməsinə və onların sayının müvafiq normalara uyğunluğuna ciddi nəzarət edilməlidir. Qeyd, məscidlərin imamları, icma sədirləri və digər ibadət yerlərinin məsul şəxsləri bu qaydaların icrasına nəzarət etməlidirlər. Bütün bu qaydalar tezliklə sərbəst şəkildə ibadət şəraitinin bərpa olunması məramına xidmət etməklə müvəqqəti xarakter daşıyır. Allaha dualar edirik ki, pandemiya tezliklə sona yetsin və ibadətlərimizi sərbəst şəkildə yerinə yetirə bilək, inşallah. Qeyd edildi ki, ibadət etmək istəyən şəxslər məscidə yalnız namaz vaxtı, digər ibadət yerlərinə müvafiq ibadətlər icra olunan zaman gəlməli və ibadət bitdikdən sonra ibadət yerini tərk etməlidirlər. Bu zaman ictimai yerlərdə, qruplarda cəmlənməyə dair tələblərə ciddi əməl edilməlidir.